Mən burdan səsimi cənab prezidentimizə çatdırıram. Özüm Qarabağlıyam, həm də atam 1-ci Qarağov vətən müharibəsində şəhid olub, 3 əmim də onun atamla bir yerdə şəhid olub. Tərtərin yuxarısında, elə atamın yatdığı qəbrsənnlikdən bir az aralığda bir 5-6 hektar taxıl sahəsi etmişəm. Üzü belə burda cənab prezident. Bəlkə də 7000 hektar yer var. Ə, tərtərdə Şahin müəllim var, Cəbrayildandır. Müstəqimin qara pulların yığandır, qara işlərə baxandır, qara qora işlərə baxandır. Sürf gəlib mənnə yəşir. Bir belə bacına prezident yer var, bir belə yərlər var. Xahiş eləyirəm mənim səsim eşidəsiz. Burda mən 5-6 hektar yer əkmişəm. 2 dənə də yetim bala var öhdəliyimdə. Sürf gəlir ki, sənin taxılım da sulanır. Uşaqlarımın ruscudur. Sürf gəlir ki, sənin taxılını mən traktorla nəql edəcəm. Bilmirəm burada səbəb nədir. Deyir bu mən e, müstəqimin işçisi, Tərtərinin icra başçısı, müstəqimin işçisi Şahim var. Deyir ki, Şahim müəllim. Bəy deyirlər. Tərtərdə ona bəy deyirlər. E, Şahim bəy deyir ki, bəs e, mən buranı almışam. Bu 360 yiqdar yer almışam. Deyirəm bəs sən nə təri 360 yiqdar yeri alırsız siz? Nə təri mən 6-5 yiqdar yerləşə bilmirəm. Xahiş edirəm cənab prezident, mənə köməkliyi eləyəsiz. Milli qəhrəman ailəsinin şəhid oğlunun Qarabağ qalasının Taxlı yerinə əkirsən. Səbəb nədir? Vallah mənə də göndəriblər. Səni kim göndərib, qardaş? Məni polisən göndəriblər. Yox, polis səni niyə göndərir? Bə, polis mənim dədəm bu vətən, bax bu torpağın yolunda şəhid olub, qəvrin deyir məni təhfədəyir. Allah xeyr, necə gəlmişsən? Indi bu da, deyir, buranı patrona satmışam, nə iləmişəm. Şahin müəllim deyir, bu Cəbrayıldan olan deyir, bu, 150, 360 hektarı deyir almışam. Nə bilim, nağ ermişəm, nə iləmişəm. Nətər sən Cəbrayıllu gəlirsən. Burada 360 hektar yeri alırsan, nədir mən burada Tərtərdə böyüyən adam. Dədəm bu vətənin yolunda ölüb. Mən burada nədir 5 hektar yerəşənmirəm. Mənim qardaş, mənim 2 dənə də yetim balam var. Özüm Qarabağlıyam, dədəm də milli qəhrəmandır. Xahiş eləyirəm, mənim əhtiyacım təxlı, uşağımın ağzının ruzusun. Əhmən eh, səndən xahiş eləyirəm. Başım var olsun. Başım var olsun. Olmaz məndən. Səndən ki, Əhməmmə, Əhməyim. Amma onlara gələndə deyəndə vallah Əhməd traktor deyəndə çağıdıram, qoymuram. Vəssalam. Oldu, sağ ol. Hə, sağ ol. Tərtər rayonunda məskunlaşan Ağdam rayon sakini Dünya Məliyev Vasif deyir ki, Tərtərin icra başçısı Müstəqim Məmmədov onun əkdiği taxıl sahəsinə əlindən alır. Vasif bəy həm də 1-ci Qarabağ müharibəsində şəhid olmuş adi Dünya Məliyevin oğludur. O kanal onun vasitəsilə ölkə başçısına müraciət edərək ondan köməklik istəyir. Dünya Məliyev Vasif Adil oğlu Ağdam rayon Şotranlı kəndi 1994-cü il, avqust, aprel ayından kəndimiz erməni terroristlər tərəfindən işğal olunub. Gəlmiş Tərtərdən məscullaşmışıq. Bir üzü qara, bir üzü ağ pütəhər məşahid oğluyam. Dədəm 92-ci ildə <coughs> Azərbaycan uğrunda vətən müharibəsi uğrunda gedən döyüşlərdə papam qəhrəmancaşına şəhid olub və oğlumdarımız milli qəhrəman adı verib. Üç əmim şəhid olub. Gəlmişik burada yaşamışıq pis Allah ulu öndərimizə, cənab prezidentimizə, ulu öndərimizə rəhmət eləsin, cənab prezidentimizə can sağlığı versin ki, onların bizə ayırdığı maddi hüqumləsin öz ə, daha doğrusu öz halal əməyi ilə nəticəsində dolanmışıq. İndi də gəlmişəm burda Deməli bizə 2017-ci ildən Tərtər rayonu Yeni Şıxar kəsəbəsində e, yerləşdiriblər, mənzil veriblər. Heç şəhid ailəsinə də hörmət eləməyiblər. Tərtərin icra başçısı müstəqim puldan alıb evləri hamını e, pul nəticəsində yerləşdirib. Deməli 5 nəfər ailə üzvü gətirib 5 nəfərə işə qız, cavan oğlun 2 otaq ev verib, yerləşdirib. Şəhidsaz Səmiyevdir. Ata nağlı var idi ölməyidi. İndi də ordan e, deməli Ağdara rayonları arasında olan torpaq var. 10 min hektar yerdi. 6000 idi ya 10 min idi. Bax belə razı olun yerdi. Ordan 10 hektar taxıl yeymişəm. E, deməli üzr istəyirəm anam bu şəhidin puluna verilən kartla gedib-gəlib götünmüşük. Şey. Taxıl almışıq. Heç bilmiridiyik kimin yeridir. Saxta sənəd çıxartdılar. Ordan gəlmişik 10 hektar taxıl yeymişik ki, üzr istəyirəm yoldaşım da rəhmətə gedib, 2dən az yaşlı uşaq var. Ötəndə yetim. Hətta indi dolanışığımız üçün anam da xəstədir. Tağləkək, bıçək dolanaq. Hə, i̇ndi müstəqim tapşırıq verilib. Müstəqim Bəy Reichertdə. Hə? Reichert ölkənin prezidentini tanımayan bir Reichert tapşırıq verib. Şahim var müstəqimin əl açır. Qara pulların yığandır. Million vasitəsi ilə addlara vurdurur. Gəlirik ki bu 360 iqtidar mənim ki. 360 iqtidar yeri ala biləsə, mənim dedəm milli qəhrəman. Mən onun on 10 iqtidar taxılacammıram, elə burada Tərtərdə böyüyə-böyüyə. Öz də milli qəhrəman oğul, özüm də Qarabağ qazısı. Nədür? Sənin pulun var deyə mən öldüm mələsən. Yer yoxsam nə etdiyin taxılıcı, taxılc üzərf. Balalarım gözün ona tikib. Kirlilik götürmüşük. Deyirsən, sənin əkdiyin taxlı mən bişdirəcəm, çodanla yandıracağam. Tezdan bura patron səmişkiyə satmışam, pul almışam nə qədər. Müqavilə bağlamışam. Bir amma ki, sən nədən oxusan, burağdır. Bura pay torpağı deyil, örüş yeri deyil. Ağdara rayonunun arasında olan yerdir. Harda saxta işlər varsa onun altında nə çıxır. İndi də qardaş, cəmiəət 506 300 də yerəcir. İndi mən yetim oğlan. İndi mənim ə, atamın günahı bu idi ki, vətən yolunda gedə şəhid ola. Milli qəhrəman adı bel Gabren Erman təfsəli indi onun oğlun gəlib hədəliyələr yeməyə deyələr zəhər qatacağıq. Müstəqim bəy deyir ki, yeməyə harda otursan yeməyə zəhər qatın. Çölə çıxma. Çölə çölə çıxdı narkotiklə basdırın içəri. Budurmu? İndi bunu da mən sizə xəbərdarlıq eləyirəm. Məni tutsular, içəri bassalar birinci bu çarşəmbətdir. Mənim başıma o gəlir. Video materialda adı çəksən tərəflərin də mövqeyini işıqlandırmağa hazıram.